İsmayıllıda məktəblərin dərsdən sonra asudə vaxtlarının səmərəli təşkili məqsədi ilə bir sıra dərnəklər təşkil olunur. Aviotexnik modellik dərnəyinin üzvü olan 10 yaşlı Nuri Nuran kartondan təyyarə düzəldib. Artıq tamamlanmaq üzrə olan maketi kiçik usta yeni şənliyində yol ətrafında uçurmağı qərar alıb. Müəllimin sözlərinə görə Nuranın özəl bir fitri istedadı var ki, o da riyazi hesablamaları düzgün aparmasıdır. Onun düzəltdiyi maketlər sxem üzrə dəqiq alınır. Mən belə maketləri yığıram və televizorda birinci gördüm ki, mənim yaşıtlarımda adamlar belə şeylər düzəldir. Mən də dərsdən sonra vaxtımı səfər keçirtmək üçün isə belə modellər düzəldirdim. Əvvəl bu modeli düzəltmişdim, hamı mənə güldü ona görə də mən indi bu modeli düzəltmişim. Bizim dərnəyin üzvləri dəfələrlə respublika müsabiqələrində birinci və ikinci, üçüncü yerlərə tutublar. Bizim dərnəklər əsasən uşaqların dərsdən sonraki asudə vaxtlarını təşkil etmək üçün nəzərdə tutulub. 6-cı və bazar günləri uşaqlarla məşğul oluruq.